Realdasız. Motokrosuz ve Azerbaycan Çempionatı geçirdi. Yarışta ünlükte 15 iştirakçı mübarizə aparır. Bikerler, büyükler, gençler ve yeniyetmeler arasında yarışırlar. Qeyd edək ki, yolun uzunluğu təxminən 100 kilometrdir. İştirakçılar 10 dəqiqə ərzində 15 dövrə vurmalıdırlar. Bu isə ümumilikdə 45 kilometr deməkdir. Yarışın yekunları ilə bağlı da məlumatları Real TV-nin vasitəsilə ala bilərsiniz. Odur ki, Realda qalın, Realı izləməkdə davam edin.